Demək, yerüstü nəqliyyat vasitələri üçün təhlükəsiz şüşələr üzrə texniki şərtlərlə bağlı AZS 122-2004 saylı standartın tələblərinə əsasən ölkəmizdə istifadə olunan minik avtomobillərinin qabaq şüşəsi işıq buraxma qabiliyyəti 75%, yan şüşələrdə isə 70%-dən az olmamalıdır. Lakin nəqliyyat vasitələrinin arxa şüşələrində hər iki tərəfdə arxanı göstərən güzgü olduğu təqdirdə arxa şüşə normalaşdırılmır və bu səbəbdən də minik avtomobillərinin arxa şüşəsinə pərdə, plonka və yaxud da jalüzlərin istifadəsinə icazə verilir. Mövcud qanunvericilikdə habelə də qeyd olunur ki, Azərbaycanda iqlim şəraiti nəzərə alınaraq hər il may ayının 1-dən noyabrın 15-nə dək jalüzlərdən istifadə edilə bilər. Yəni nəqliyyat vasitələrinin, avtomobillərin arxa qapılarının yan şüşələrində jalüzlərdən istifadə edilməyə icazə verilir. Lakin bununla bağlı hələ ötən ilin sonlarında, yəni noyabrın 15-dən sonra bu jalüzlərin istifadəsi ilə bağlı qanunvericiliyə müəyyən təkliflər edildi və bu dəyişikliklər də demək parlamentdə baxılma ərəfəsində olduğuna görə müvəqqəti olaraq həmin demək avadanlıqlardan istifadə olunmasına görə sürücülər məsuliyyətə cəlb edilmədilər. Amma hələ ki bilirsiniz məlum səbəblərdən demək ölkədə xüsusi karantin rejiminin tətbiqi ilə bağlı mən deyərdim daha mühüm qərarların qəbul edilməsi, müəyyən qanunvericiliklərə dəyişikliklərlə bağlı bu məsələ hələ ki baxılmamış qalıb və düşünürük ki bu məsələyə baxılandan sonra konkret ictimaiyyətə məlumat veriləcək. Amma bir daha qeyd etmək istəyirəm ki hələ ki mövcud qanunvericiliyə görə, yəni ölkədə tətbiq edilən standartlarda yalnız may ayının 1-dən noyabr ayının 15-nə dək bu jalüzlərin istifadəsinə icazə verildiyinə görə artıq may ayından sonra hər kəs həmin jalüzlərdən istifadə eləyə bilər. Amma bu o demək deyil ki, kimsə hansısa formada görünüşü məhdudlaşdırılan hər hansı bir plonkadan istifadə etməlidir. Sürücülərimiz başa düşməlidirlər ki, sürücünün görünüş dairəsini məhdudlaşdıran istənilən örtüklərin çəkilməsinə görə həmin sürücülər inzibati məsuliyyətə cəlb oluna bilərlər. Ona görə də sürücülərimiz çox xahiş edirik ki, mövcud qanunvericiliyə ciddi riayət etsinlər. Əgər qanunvericilikdə hər hansı bir dəyişiklik olarsa, biz bununla bağlı əvvəlcədən ictimaiyyətə məlumat verəcəyik.